Noyabrın 7-sində Qafqaz Müsəlmanları İdarəsində Zəfər gününə həsr olunmuş tədbir keçirilib. Azərbaycanda fəaliyyət göstərən dini konfessiya rəhbərlərinin, Qafqaz Müsəlmanları İdarəsi, Qazılar Şurasının üzvləri, Qafqaz Müsəlmanları İdarəsinin səlahiyyətli nümayəndələrinin iştirak etdikləri tədbirdə Şeyxülislam Allahşükür Paşazadə çıxış edib. Bugün xalqımızın, dövlətimizin tarixində möhtəşəm bayramlar ərəfəsindəyik. Azərbaycan torpağının 30 illik erməni işğalına son qoyan vətən müharibəsində zəfərimizdən 2 il ötür. Həmçinin üç rəngli dövlət bayramımızın bayram gününü qeyd edəcəyik. Azərbaycan xalqı 2020-ci ildə 44 gün ərzində tarixin imtihanından qalibiyyətlə keçdi. Beynəlxalq hüququn tanıdığı ərazi bütövlüyümüzü bərpa etmək kimi şərəfli vəzifəni Müzəffər Ali Başkomandanımız İlham Əliyev cənablarının rəhbərliyi ilə şanlı ordumuz yerinə yetirdi. Bu vəzifəni ləyaqətlə icra etmək naminə canından keçən Azərbaycan ordusunun qəhrəman şəhidlərinə uca Allah rəhmət eləsin, igid qazilərimizə şəfaət bəxş etsin. Amin. Möhtərəm Prezidentimiz, Zatəyəlləri İlham Əliyev cənabları Azərbaycanı qalib ölkə, Azərbaycan xalqını səfər çalmış xalq zirvəsinə yüksətdi. Ata vəsiyyətini yerinə yetirdi. Xalqın dəstək və həmrəyliyi öz liderinə olan dərin ehtimadı, ehtiram və məhəbbətinə istinadən İlham Əliyev xalqını müzəffər sərkərdəsi, Qarabağın, Şuşanın fatihi, ədaləti bərpa edən millət qəhrəmanı olaraq adını tarixin qızıl səhifələrinə yazdı. Daha sonra Qafqaz Müsəlmanları İdarəsinin sədri, dini mərkəzin, din xadimlərinin bu dövrdə fəaliyyətinə toxunu. İstər vətən müharibəsi günlərində, istərsə mübarək zəfərimizdən sonra biz din xadimləri dəfələrlə görüşərək 2-ci Qarabağ savaşının müqəddəs amalları barədə ətraflı bəhs etmiş, haqq mücadiləmizin həqiqətləri haqqında dünya ictimaiyyətinə geniş məlumatların çatdırılması yolunda əlimizdən gələni əsirgəməmişik. Erməni tərəfinin müharibə cinayətləri xalqımıza qarşı həyata keçirdiyi qeyri-insani əməllər haqqında yaydıqları dezinformasiyalar və məkirli ittihamları sıradan çıxarmaq üçün əməkdaşlıq etdiyimiz bütün dini mərkəz və beynəlxalq qurumlarla apardığımız gərgin fəaliyyətimizlə ümumi zəfərə öz töhfəmizi verdik. Din xadimlərimiz həmin çətin taliyə yüklü günlərdə gecəli gündüzlü xalqın yanında oldular. Əskərlərimizə dini xidmət göstərdilər. Bu bizim bir din xadimi olaraq mənəvi vəzifəmizdir. Və biz bu vəzifəmizi layiqli şəkildə həyata keçirdik. Həmin günlərdə də hər zaman olduğu kimi Azərbaycanda fəaliyyət göstərən bütün dini konfessiyalarla birlikdə dövlətimizin yanında olduq. Fəxr edirik ki, möhtərəm dövlət başçımız İlham Əliyev cənabları, mədəniyyət paytaxtımız Şuşanın Cıdır düzündə etdiyi tarixi çıxışı zamanı Azərbaycanın din xadimlərinin, dindarların zəhmətini xüsusi qeyd etdi, yüksək dəyərləndirdi. Heç şübhəsiz ki, Azərbaycançılıq məfkurəsinin ayrılmaz tərkib hissəsi olan müxtəlif etnik və dini mənsubiyyət daşıyıcısı olan Azərbaycan vətəndaşlarının bir ailənin üzvləri kimi mənəvi harmoniya şəraitində yaşamalarını təmin edən multikultural ənənələrimiz sayəsində Azərbaycan dövlətinin qüdrəti sarsılmazdır və qələbələri davamlı olacaqdır inşallah.
heç bir qüvvə nə daxildə, nə də xaricdə bizim mənəvi birliyimizi pozmağa qadır deyildir. Azərbaycan cəmiyyəti, Azərbaycan dindarları hər zaman dövlətçiliyimizin, dövlət rəhbərimizin yanındadırlar və onu dəstəkləyirlər. Şeyxülislam Allah Şükür Paşazadə dövlətimizin dini mənəvi dəyərlərə yüksək diqqətindən Azad Qarabağda aparılan bərpa və quruculuq işlərindən bəhs edib. Bugün Azərbaycan torpaqlarında erməni işğalı dönəmində vəhşicəsinə dağıdılmış şəhər və kəndlərin dini mənəvi məkanların bərpası ilə bağlı nəzərdə tutulan və sürətlə aparılan geniş miqyaslı quruculuq işləri bizi hədsiz sevindirir. Zat-ı Aliləri Prezident İlham Əliyev və ölkəmizin birinci vitse-prezidenti Mehriban xanım Əliyevanın yüksək mənəvi dəyərlərimizə ənənəvi olaraq diqqət və qayğı ilə yanaşmalarına bütün dünya şahiddir. Azad edilmiş ərazilərdə məscidlərlə yanaşı digər dinlərə məxsus dini mənəvi abidələrin bərpa və yenidən qurulmasına dövlət səviyyəsində diqqət ayrılması Azərbaycanın dünyadakı tolerant imicinin mədəniyyətlər, sivilizasiyalar, dinlərarası diyaloq prosesində aparıcı mərkəzlərdən biri olmasının təsdiqidir. Uca Allahın köməyi ilə müdrik dövlət rəhbərimizin misilsiz səyləri ilə əminik ki, ən qısa zamanda Azərbaycanın Qarabağ torpaqları öz yeni gözəl görkəmi ilə hər birimizi sevindirəcəkdir inşallah. Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Allah Şükür Paşazadə bu il ərzində dünyanın müxtəlif nöqtələrində Vatikan, Fransa, İngiltərə, Avstriya, İndoneziya, Bəhreyndə mötəbər tribunalardan Azərbaycan xalqının zəfərini tərənnüm etdiyini, xalqımızın qəhrəman ordusunun gücü ilə əldə etdiyi qələbəsindən, dövlət rəhbərimizin müdrik və müzəffər ali baş komandanlığından bəhs etdiyini, dini konfessiya rəhbərlərimizlə bərabər ölkəmizin multikultural dəyərlərinin təntənəsindən danışdığını diqqətə çatdırıb. Sonda Ulu Rəbbimizdən xalqımıza, dövlətimizə yeni qələbələr nəsib etməsini dua edib. Azərbaycan Respublikası Dini Qurumlarla İş Üzrə Dövlət Komitəsinin sədr müavini Sahib Nağıyev öz çıxışında vətən müharibəsində qazanılmış zəfərin önəmindən bəhs edib. Şanlı Azərbaycan ordusunun rəşadətlərini xatırladı. Azərbaycanın bütün dini konfessiyalarının təmsilçilərinin, din xadimlərinin zəfərin qazanılmasında roluna toxunub. Tədbirdə dini konfessiya rəhbərləri çıxış ediblər. Azərbaycandakı Dağ Yahudiləri İcmasının rəhbəri Melih Yevdayev, Rus Pravoslav Kilsəsinin Bakı və Azərbaycan Yeparxiyasının katibi Arximandrit Aleksey Nikanorov, Roma Katolik Kilsəsinin Azərbaycandakı Apostol Prefekti Yepiskop Vladimir Feketi, Bakıdakı Avropa Yahudiləri İcmasının rəhbəri Aleksandr Şarovski, Alban Udi Xristiyan Dini İcmasının sədri Robert Mobili öz çıxışlarında Azərbaycan xalqının 44 günlük vətən müharibəsində qazandığı uğurun tarixi əhəmiyyətindən danışıblar və sıralarında müxtəlif dini mənsubları olan vətən şəhidlərinin xatirəsini anıblar. Zəfərin ikinci il dönümünə həsr olunmuş tədbirdə çıxış edən Qafqaz Müsəlmanları İdarəsinin qazı və səlahiyyətli nümayəndələri Vətən müharibəsi dövründə din xadimlərinin xalqa, orduya dini mənəvi xidmət göstərmələrindən Şeyxülislam başda olmaqla dini mərkəzin tövsiyə və tapşırıqlarını mənəvi borc olaraq həyata keçirərək şəhidlərin dəfn mərasimlərində yaxından iştiraklarından duyduqları qüruru vurğulayıb, qazanılmış zəfərin ali mənəvi dəyərindən bəhs ediblər. Bildiriblər ki, Azərbaycan dindarları, din xadimləri hər zaman vətənin xidmətindədirlər və Azərbaycan prezidentinin müdrik siyasətini dəstəkləyirlər. Tədbirdə iştirak edən vətən müharibəsinin qazısı olan din xadimlərinin ürək sözləri dinlənilib və onlar zəfər bayramı münasibəti ilə mükafatlandırılıblar. Bildirildi ki, bütün məscidlərdə vətənimizin ərazi bütövlüyü uğrunda canından keçmiş qəhrəman şəhidlərimizin ruhları dualarla anılacaqdır. Tədbirdə dini konfessiya rəhbərlərinin Azərbaycan Respublikasının Prezidenti, Zat-ı Aliləri Cənab İlham Əliyevə Zəfər Bayramı münasibəti ilə
təbrik məktubu oxunub.